tanklar, zirehli nəqliyyat vasitələri, vertolyot və görənləri fərəhləndirən Azərbaycan istehsalı hərbi texnikalar. Bütün bunlar Bakıda keçirilən ADEX 2014 sərgisindəndir. Regionda ilk dəfə olaraq keçirilən Azərbaycan Beynəlxalq Müdafiə Sənayesi sərgisində dünyanın 8 ölkəsində istehsal edilən silah-sursat və döyüş texnikası nümayiş etdirilir. Sərginin açılışının ilk gün olmasına baxmayaraq, bura maraq kifayət qədər böyükdür. Ziyarətçilər isə əsasən Azərbaycan istehsalı olan silah-sursat və döyüş texnikasının nümayiş etdirildiyi stendlərə maraq göstərirlər. Sərgidə Azərbaycan istehsalı olan müxtəlif növ silahlarla yanaşı ağır texnikada nümayiş etdirilir. Gördüyünüz bu avtomobil isə Gürzə 2 adlanır və Azərbaycan istehsalıdır. Bu avtomobilin digər döyüş avtomobillərindən əsas fərqi isə ondan ibarətdir ki, bunun üzərinə qurulan silahlar vasitəsilə hər hansı bir hədəf seçildikdə həmin hədəf məhv edilənə kimi silah yönünü dəyişmir. Sərgidə təkcə kiçik ölçülü döyüş texnikaları deyil, həm də bax bu şəkildə böyük ölçülü döyüş texnikaları da nümayiş etdirilir. Hal-hazırda mənim üzərimdə olduğum bu texnika isə Türkiyə istehsalıdır, Arman adlanır. Bu texnikanın əsas istifadə yönü isə döyüş zamanı hərbiçiləri daşımaq üçündür. Amma bu zırhlı kavga aracı olduğu üçün həm insanları taşıyor, həm də üzərində böyük modül kulələr var 30 mm-ə qədər. Yəni aynı zamanda da müharibə yapma qabiliyyətinə sahibdir. Sərgidə nümayiş olunan raket və müdafiə sistemləri də böyük marağa səbəb olub. Bu sərgidə yaxşı 13-14 ayrı ürünümüz var, onları sərgiliyoruz. Bunlar 7 kilometrədən 150 kilometrəyə qədər gidən roketlər və idarəli, kəndinə idarə olunan füze sistemləri. Mərak çox yüksək, çox güzel, ilgi. Azərbaycan savunma sanayinin yetkilileri, Azərbaycan Silahlı Kuvvetleri, Savunma Bakanlığı, ilgilileri hepsi geldiler. Sərgidə Azərbaycanın müxtəlif ərazilərində tapılmış partlamamış silah-sursat və onların tapılması üçün lazım olan avadanlıqlar da nümayiş etdirilir. Eyni zamanda burada gördüyümüz mina və müxtəlif hərbi sursatları nümayiş etdiririk. Bunlar Azərbaycanda tapılmış modellərdən. Ümumiyyətlə Azərbaycanda 300-ə yaxın növ hərbi sursat aşkar olunur. Çox az bir qismi buradadır. Sərgidəki bu stend isə digərlərindən tamamilə fərqlənir. Çünki burada silah, sursat və döyüş texnikası deyil, özündə sülhü tərənnüm edən rəsm əsərləri nümayiş etdirilir. Bir-birindən kəskin fərqlənən iki mövzu var burada. Buna görə də xaricilərin bu stendə marağı çox yüksəkdir. Onlar bizim uşaq və gənclərin bu əl işlərinə baxırlar və onu çox yüksək qiymətləndirirlər ki, doğrudan da belə gözəl əl işləri yaratmağa qadir olan bir millətin, xalqın heç vaxt başqa bir ölkənin torpaqlarına göz dikməz. Hərbi texnika və silah həvəskarlarını cəlb edən sərgi sentyabrın 13-nə kimi davam edəcək.